Hər vaxtın xeyir. 44 günlük müharibə başa çatandan sonra Qarabağ və Şərqi Zəngəzura nəzər salanda çox dəhşətli bir təsvir hamının yadındadır. Bir şəhər və yaxud da ki, hansısa bir kənd sağ salamat deyildi. Hər yer dağıdılmışdı. Ermənilər dağıtmışdılar. Amma bəlli məsələdir ki, məhz bu dağıdılan ərazilərdə yenidən həyat olmalıydı. Və bu məqsədlə də çox böyük sürətlə işğaldan azad olmuş ərazilərdə işlər görülməyə başladı. Və işlər nə qədər sürətlə görülürdüsə, bir o qədər də yerli sakinlərin öz dədə-baba yurdlarına köçürülməsi məsələsi də gündəmdə idi. Düz bir il bundan əvvəl Ağıllı kənd kimi tanıdığımız Ağalı kəndinə köç başladı və artıq elə müharibə faktiki olaraq başa çatdı. Başa çatanda demək olar ki, il yarım, maksimum 2 ildən sonra artıq biz işğaldan azad olmuş ərazilərə qayıtdıq. Böyük köçün ilk mərhələsi başladı və məhz birinci olaraq bu istiqamətdə Ağalı kəndinin sakinləri böyük qayıdışın əsasını qoydu. Elə bu istiqamətdə danışmaq niyyətimiz var. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri müavini Fuad Hüseynov Real İnterviyyədə qonağımızdır. Fuad müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Təşəkkür edirəm, minnətdarım. İstər 44 günlük müharibə başa çatandan sonra, istərsə də müharibədən sonraki dövrlərə ola bilərik. Biz həmin o dağılmış ərazilərə baxanda elə bir təəssürat yarana bilərdik ki, bu tərəfləri, bu əraziləri yenidən tikmək bizim üçün bir xeyli vaxt aparar. Və düzünü deyim, hər halda məndə belə bir təəssürat var idi ki, mən inanmazdım ki, belə bir sürətlə biz ora qayıdıb yaşaya bilərik. Təşəkkür edirəm studiyaya dəvət etdiyiniz üçün. Müzəffər Ali Başkomandanımız, möhtərəm cənab prezidentimizin rəhbərliyi ilə rəşadətli ordumuz tərəfindən 44 günlük vətən müharibəsində qazanılan tarixi zəfər ölkəmizin ərazi bütövlüyünü və beynəlxalq ictimaiyyət tərəfindən tanınmış hüdudlar çərçivəsində dövlət suverenliyimizə bərqərar etməsi ilə yanaşı, eyni zamanda siz çox gözəl qeyd etdiyiniz kimi 100 minlərlə soydaşlarımızın uzun illərdir ki, didərgin düşmüş, öz doğma torpaqlarından didərgin düşmüş, məcburi köçkün və qaçqın soydaşlarımız üçün öz doğma torpaqlarına beynəlxalq qanunvericilikdə təsbit olunmuş tərzdə könüllü, təhlükəsiz və ləyaqətli tərzdə qayıtmaları üçün şərait yaratmışdır. Və əlbəttə ki, ilk öncə biz buna görə mühtərəm cənab prezidentimiz Müzəffər Ali Başkomandanımıza müqəddəs ruhları qarşısında baş əydiyimiz şəhidlərimizə, cəngavər qazilərimizə, əskər və zabitlərimizə borçluyuq. Və bugün artıq tarixi zəfərdən sonra biz böyük qayıdışın təntənəsini, sevincini, fəxarətini və qürurunu yaşayırıq. Çox gözəl buyurdunuz. Bugün tarixi zəfərdən sonra böyük qayıdışın ilk müjdəsi, ilk qaranquşu olan Zəngilan rayonu Ağalı kəndində Ağıllı kənd konsepsiyası çərçivəsində yenidən inşa olunan Ağalı kəndinə qayıdışın birinci il dönümüdür və əlbəttə ki, bu çox qürur verici bir faktdır, tarixdir və ötən müddət ərzində qeyd etmək istəyərdim ki, ölkəmizin 2030-cu ilədək 5 milli prioritetlərdən biri kimi müəyyənləşdirilən sosial-iqtisadi inkişafa dair 5 milli prioritetlərdən biri kimi müəyyənləşdirilən böyük qayıdış və işğaldan azad olunmuş ərazilərimizin ölkəmizin ümumi iqtisadiyyatda reinteqrasiyası olan prioritet bugün uğurla və icra olunmaqdadır və bildiyiniz kimi ötən il 2022-ci ildə möhtərəm cənab prezidentimizin 16 noyabr tarixli sərəncamı ilə Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinin böyük qayıdışı da birinci dövlət proqramı təsdiqlənmişdir və bu dövlət proqramı həqiqətən böyük qayıdışın bir manifestidir, bir yol xəritəsidir və mükəmməl bir amildir ki, böyük qayıdışda bizim qarşımızda duran vəzifələrin icrası üçün məhz mükəmməl bir rol oynayır. Bugün biz fəxarətlə qeyd edirik ki, böyük qayıdış prosesi tam icra olunmaqdadır və böyük qayıdışa dair birinci dövlət proqramının yəni 2026-cı ilədək 34.500 ailənin öz doğma torpaqlarına Şərqi Zəngəzur və Qarabağda yenidən tikiləcək yaşayış məntəqələrinə köçülməsi nəzərdə tutulur
Təbii ki, digər qurumlar kimi qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi qarşısında da dövlət proqramında irəli gələn vəzifələrin həm əsas icraçı qurum, həm digər icraçı qurum kimi çox mühüm vəzifələri durur. Və bu il 2023-cü ildə Heydər Əliyev ilə olan 2023-cü ildə ümumilikdə öz doğma torpaqlarına 2000-ə yaxın məcburi köçkün ailəsinin qayıdışı və daimi məskunlaşdırılması nəzərdə tutulur və möhtərəm cənab prezidentimiz qeyd etdiyi kimi 2023-cü il böyük qayıdışın ilk iri addımı olacaqdır və bu həqiqətən belədir və dünən də biz növbəti köçü yola saldıq Laçın şəhərinə 18 ailəni bildiyiniz kimi və ümumilikdə artıq Laçın şəhərinə qayıdan əhali 111 ailə 424 nəfərdir. Təbii ki, bu proses günü gündən daha da geniş vüsət alacaq və bu il ərzində həm Laçın şəhərinə ümumilikdə 700 ailənin qayıdışı, Laçın rayonunun Zabux kəndinə 223 ailənin, Sus kəndinə 73 ailənin, təbii ki, bunlar hamısı ilkin mərhələdir. Şuşa şəhərinə 450 ailənin, Füzuli şəhərinə 267 ailənin və yenə də Zəngilan rayonu Ağalı kəndinə artıq növbəti mərhələdə daha 100-ə yaxın ailənin köçülməsi və daimi məskunlaşdırılması nəzərdə tutulur. Və biz əminik ki, möhtərəm cənab prezidentimiz tərəfindən aidəti dövlət qurumları qarşısında bir vəzifə kimi duran böyük qayıdış tam olaraq və vaxtı-vaxtında icra olunacaqdır. Fondan, birinci məhz Ağalı kəndindən danışanda, əslində qalsaqədən çox ağıllı bir addım atıb, ağıllı bir kənd quruldu və bu ağıllı addımın müqabilində o kəndin belə sürətlə qurulması da gözlənilməz idi. Amma eyni zamanda bilirdi ki, bu bir strategiyadır. Strategiyanın tərkib hissəsidir. Və insanların ora köçüb yaşaması bu heç də asan bir iş deyil. Əraziləri minadan təmizlənməsi, onların işlə təminatı, kəndin smart kənd olması. Hal-hazırda da orada, səhv edirəmsə, 200-dən artıq insan yaşayır. Və ümumiyyətlə, onların yaşayışı həyat necədir? Artıq demək olar ki, bir il keçib, havasını qəbul eləmişsən, tutmuşsan, artıq havanı dəyişmişsən, 30 illik havanı dəyişiblər həmin oradakı şəxslər. Və onların yaşam tərzi, həyatları necədir? Şəhərdə birdən-birə kəndə qayıtmaq elə də asan iş deyil. Asan iş deyil, düzdür. Burada artıq deurbanizasiyadan söhbət gedir. Ümumiyyətlə, dünya miqyasında deurbanizasiya meyli daha belə deyək, az müşahidə olan bir haldır. Amma onu qeyd etmək istəyərdim ki, biz komitə olaraq da digər aidəti dövlət qurumlarda, bax, gözəl də görüntülər nümayiş olunur. Ağalı kəndində artıq həyat tam olaraq canlanıb. Hər bir ailəyə fərdi yanaşma mövcuddur, fərdi münasibət mövcuddur. Onların istər məşğulluq məsələləri, təhsil məsələləri, səhiyyə məsələləri, digər sosial problemlərin həlli ilə bağlı fərdi yanaşma mövcuddur. Və qeyd etmək istəyərdim ki, Zəngilan rayonunun digər kənd sakinləri və həmçinin Ağalı 1, Ağalı 2, Ağalı 3 sakinləri də yəni tezliklə öz doğma torpaqlarına qayıtmaq niyyətini bildirirlər. Yəni gündəlik bizim qəbullarda, bizə göndərilən ərizələrdə və məktublarda belə bir istək ifadə olunur və təbii ki, bizim hamımızın arzusudur ki, hər bir keçmiş məcburi köçkün tezliklə öz doğma torpaqlarına, öz doğma el obalarına qayıdış sevincini yaşaya bilsinlər. Mənə bir məqamdan maraqlıdır. 30 il işğal dövründə düz bir nəsil, bəlkə də 2 nəsil artıq dəyişir. Hətta 3 nəsil. Hətta 3 nəsil belə dəyişir, mənə doğru gedirdi. Və aydın məsələdir ki, həmin o əraziyə, hələ ki, Ağaldan danışıram. Və Laçın da təbii ki, daxil olmaq. Ora qayıdanların bəlkə də böyük bir qismi ümumiyyətlə Laçın və yaxud da ki, Ağalı, Zəngilanı görməmişdi. Amma bu istək hardandır? Torpaq istəyidir, torpaq çəkir, o bir ifadəmiz var. Torpaq mı çəkir onları, yoxsa onlar üçün məhz orada yaşamaq bir prinsipial olaraq bir vacib bir məqamdır. Hansı istəklər özünü daha çox bir uzaq... Azərbaycan Azərbaycandır. Amma hər bir halda hansı istək özünü daha çox bir uzaq verir ki, mən gedib mütləq və mütləq orada yaşamalıyam. Düzdür, cəmi bir kənddir.
ətrafı boşda olur. Hansısa kəndə və ya şəhərə qonaq getmək biraz da çətin məsələdir. Amma mütləq gedib orada yaşamalıyım. Hansı hissdir bu? Çox gözəl məqama toxundunuz İlqar bəy. Təbii ki, bu torpağa, öz doğma el obasına bağlılıqdan irəli gəlir. Təbii ki, hər birimiz üçün, hər bir Azərbaycan vətəndaşı üçün Azərbaycan vətəndir. Amma ilk öncə vətən öz doğulduğu el obadan, evdən başlayır və bu baxımdan da əlbəttə ki, hər bir Azərbaycanlı öz babalarının, dədələrinin, öz əcdadlarının boya başa çatdığı yerlərə daha çox bağlıdır. Yəni sizin sözünüzə qüvvət qeyd etmək istəyərdim ki, hətta indi də məsəl üçün keçmiş məcburi köçkün şagirdləri ilə söhbət edəndə soruşanda ki, haralısan, baxmayaraq ki, heç nə Zəngilanı, nə Cabrayılın, məsələn, nə Şuşanın özünü görüblər, deyirlər ki, mən Zəngilanlıyam, mən Cabrayılıyam, mən Şuşalıyam. Bu da o deməkdir ki, həqiqətən öz doğma torpaqlarına olduqca bağlıdırlar. Və bəzi beynəlxalq təşkilatların ekspertləri bu məsələyə bir qədər skeptizmlə yanaşırdılar ki, acaba 30 ildən sonra, siz qeyd etdiyiniz kimi, artıq 3 nəsil dəyişəndən sonra, acaba məcburi köçkünlər arasında öz doğma torpaqlarına qayıdışla bağlı istək olacaqmı, olmayacaqmı? Və istər Dövlət Komitəsi tərəfindən, istər müxtəlif digər aidəti təhsilatlar, beynəlxalq qurumlar, Dünya Bankı, BMT-nin Qaçqınlar Üzrə Ali Komissarlığı və digər qurumlar və ADA Universitetini mən xüsusilə vurğulamaq istəyərdim və minnətdarlığımı bildirmək istəyərdim. Keçirilən sorğular onu göstərir ki, keçmiş məcburi köçkün soydaşlarımızın mütləq əksəriyyəti öz doğma torpaqlarına qayıtmaq niyyətindədirlər və nəinki qayıtmaq, həmçinin orada həyata keçirilən bərpa quruculuq işlərində olduqca fəal iştirak etmək əzmindədirlər. Və bu da bir daha sizin sualınıza bir cavab. Bir məqam da var. Düzdür, iş gedir. Böyük qayıdışın ilkin addımlarını atırıq. Ağalı kəndi, Laçın şəhəri istiqamətində. İşin ümumi strategiyası mənə çox maraqlıdır. Aydın məsələdir ki, orada hər yer dağılıb və bütün hər bir kəndi addımla addım yenidən qaytarmaq bir tərəfdən mümkün deyil, ikinci bir tərəfdə bəlkə də iqtisadi nöqtə nəzərdən səmərəli olmayacaq. Amma ümumilikdə götürəndə bizim Qarabağ qayıdışımıza hansı nöqtə nəzərdən baxsa daha düzgün olardı? Təbii ki, bu çox mürəkkəb prosesdir və Azərbaycandakı o qayıdışın unikallığı məhz ondan ibarətdir ki, siz də bunu çox gözəl vurguladınız. İşğal altında olan ərazilər tamamilə dağıdılıb. Yəni, əgər digər deyək ki, dünya praktikasında nəzərdən keçirsək, hansı bir deyək ki, evlərin bərpasından söhbət gedir, hansı bir ərazilərin bərpasından, amma Azərbaycanın unikallığı ondan ibarət ki, tam olaraq, demək olar ki, tam olaraq ərazi erməni vandalları tərəfindən həm urbicid, həm genosid, ekosidə məruz qalmışdı və tamamilə yenidən qurulan ərazilərə qayıdışdan söhbət gedir və əlbəttə ki, burada həm siyasi amillər, iqtisadi amillər, yəni hər bir, belə deyək, kiçik kəndi yenidən bərpa etmək deyənə iqtisadi baxımdan ola bilsin ki, o qədər səmərəli deyil və ona görə möhtərəm cənab prezidentimiz tərəfindən təhsis olunan qərargah, onun nəzdində fəaliyyət göstərən idarələr arası mərkəz və qayıdışın bütün aspektlərini əhatə edən, bütün məsələləri əhatə edən işçi qruplar yaradılıb ki, məhz qayıdışla bağlı, bərpa quruculuq işləri ilə bağlı, məcburi köçkünlərin reinteqrasiyası ilə bağlı bütün məsələləri, bütün aspektdən əhatə etsinlər. Xəritəyə baxanda, işğaldan olmuş ərazilərinə baxanda, Livan boyda ərazidir. Tamamilə doğru. Və faktiki olaraq Livan bir dövlətdir və demək olar ki, biz elə bir dövlətin ərazisini işğaldan azad eləmişik. Və yenidən qururuq. Və yenidən qururuq. Sıfırdan qururuq. Həqiqətən də sıfırdan. Sanki hətta Marsın ərazisi deyilə. Burada Marsın ərazisi olsa deyərdik ki, hələ düz yerdə tikməliyik, amma burada minalanmış sahələr iki qat, üç qat problemi artırır və həmin o mina məsələlərinə də gələndə aydın məsələdir ki, o çox böyük təhlükədir. Amma təhlükə olmağı ilə bahəm insanlar oraya gedir. Onda faktiki olaraq belə demək olarmı ki, yəni həmin o məqama qayıdıram.
heç nəyə, heç bir problemə, heç bir çətinliyə baxmadan hər bir vətəndaş, bəli, Bakıda yaşadım, çox sağ olun, minnətdaram, bina və s. və ilaxır, amma mən evə istəyirəm. Mən evə istəyirəm ifadəsi bəlkə də burada daha birinci səslənir. Bəli, əfsuslar olsun ki, torpaqların minalarla və digər partlamamış hərbi sursatlarla çirklənməsi keçmiş məcburi köçkün soydaşlarımızın qayıdışına əsas əngəllərdən biridir və Ermənistanın tutduğu qeyri-konstruktiv mövqe, yəni dürüst, dəqiq mina xəritələrinin təqdim edilməməsi yəni məcburi köçkün soydaşlarımızın insan hüquqlarının pozuntusunun bir daha davamıdır. Və beynəlxalq ekspertlərin fikrincə keçmiş təmas xətti ərazisində və işğal altında olan ərazilər dünyanın bugün ən çox minalarla və hərbi sursatlarla çirklənmiş ərazilərdəndir. Amma təbii ki, Azərbaycan dövləti ölkəmizin ali rəhbərliyinin başçılığı altında keçmiş məcburi köçkünlərimizin yenə də beynəlxalq qanunvericiliyi təsbit olunmuş təhlükəsiz, ilk öncə təhlükəsiz tərzdə qayıdışını təmin etmək niyyətindədir və əgər 100% əminlik yoxdursa, təbii ki, məcburi köçkün soydaşlarımızın qayıdışından orada söhbət gedə bilməz. Və əfsuslar olsun ki, bu proses bir qədər həm vaxt baxımından, həm maliyyə baxımından, iqtisadi baxımından mürəkkəb bir məsələdir. Amma bütün bunlara baxmayaraq, Azərbaycan dövlətinin həm siyasi, həm iqtisadi qüdrəti və ölkəmizin ali rəhbərliyinin siyasi iradəsi böyük qayıdış prosesini tam olaraq icra etmək əzmindədir və xarici dövlətlərdən, beynəlxalq təşkilatlardan heç bir vəsait alınmadan Azərbaycan dövləti böyük qayıdış proqramını tam olaraq icra etmək niyyətindədir və bir daha bu ölkəmizin qüdrətinin əyani ifadəsidir. Və qısa da olsa fəal var, bir sual da verim. Bu 30 il işğala qədər, işğal dövründə olan 30 il çətin idi, yoxsa bu illər daha çətindir? Bilirsiniz, bu illərin çətinliyi artıq, belə deyərdim, xoş çətinlikli. Çünki artıq biz də keçmiş məcburi köçkün soydaşlarımız da bilir ki, torpaqlarımız işğaldan azad olunub və hər birimiz böyük qayıdış ərəfəsindəyik. Və biz əminik ki, ölkəmizin ali rəhbərliyinin başçılığı ilə Azərbaycan dövləti, Azərbaycan xalqı böyük qayıdış proqramını tam olaraq vaxtlı-vaxtında icra edəcək və nə vaxtsa erməni barbarları tərəfindən xarabalığa çevrilən işğal altında olan torpaqlarımızı həqiqətən sözün əsl mənasında cənnətə çevirəcək və bütün beynəlxalq ictimaiyyətə post-münaqişə reabilitasiyasını və köçkünlərin reinteqrasiyası üzrə yeni dünyavi model təqdim ediləcək. Minnətdaram sizə, Fuad bəy. Çox sağ olun, uğurlar. Minnətdaram. Qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi sədrinin müavini Fuad Hüseynov Real İnterviyyə qonağımız idi. Salamat qalın, əsas oldu.